Tamam, her vaktiniz hayır olsun. Region TV'nin zigzag verilişinin çok değerli izleyicileri. Bilirsiniz ki biz her hafta sizi müxtəlif rayonlarda öz suallarımızla çaşdırmağa, təkərə salmağa çalışırıq. Bu haftaki hedefimiz Gəncədir. Baha göre Gəncə əhalisi necə? Suallarımıza düzgün cevap tapa biləcəklər mi? Diqqətiniz bizdə olsun. Ərazisinə görə hansı ölkə böyükdür? Hollandiya yoxsa Niderland? Hollandiya. Niderland. Fikirləşmirsiniz ki, eyni ölkə ola bilər? Yox. Ay! Ay! Təşəkkür edirəm. Mən bilən, maya elə gəlir ki, mənə Hollandiya böyükdür. Hollandiya böyükdür. Bəs fikirləşmirsiniz ki, bunların ikisi də eyni bir ölkə ola bilər? Ola bilər. Ərazisinə görə fikrinizcə Hollandiya böyükdür, yoxsa Niderland? Onu bilmədim. Hollandiya böyükdür, yoxsa Niderland? Ərazisinə görə eyni bir şeydir, Hollandiya, Niderland. Təşəkkür edirəm. Hollandiya böyükdür. Dəqiq. Niderland. Yaxşı fikirləşin. Hollandiya. Ərazisinə görə fikrinizcə Hollandiya böyükdür, yoxsa Niderland? Hollandiya. Dəqiq. Bəli. Bəs sizcə? Bəli. Əminsiniz? Bəli. Təşəkkür edirəm. Nə deyim? Fikrinizcə? Məncə Hollandiya böyükdür. Təşəkkür edirəm. Sağ olun. Məncə Hollandiya. Fikirləşmirsiniz ki, eyni ölkə ola bilər ikisi də? Fikrinizcə ərazisinə görə Hollandiya böyükdür, yoxsa Niderland? Məncə, bircə dəqiqə qoy fikirləşim, Hollandiya kiçik olar. Dəqiq fikirləş. Dəqiq, o da deyəcəm Niderlandiya. Fikirləşmirsiniz ki, eyni ölkə ola bilər ikisi də. Aha, bu oldu lan yeni zarafatı. Ərazisinə görə Hollandiya böyükdür, yoxsa Niderland? Eyni şeydir, Hollandiya'dan Niderland, burası adı, torpağı eynidir, burası nazvan yazarıdır. Teşekkür ederim. Sağ olun. Bax belə değerli izleyicilerimiz, bu haftalık da bizden bu kadar. Gelen hafta görüşme ümidiyle sağ olun, salamat kalın. Yevlaqdan Ramin Ələsgərov, Aynur Musayeva xüsus olarak zigzag veriliş için. Helalik.